Badımcanın möcüzəvi faydaları. Badımcanın tərkibində karotin, A vitamini, B qrupu vitaminlər, C vitamini, şəkərlə yanaşı xeyli miqdarda kalium, fosfor, kalsium və dəmir tuzları da var. Badımcan yemək düzgün qidalanma üçün yaxşı seçimdir. Xüsusilə arıqlamaq üçün badımcan suyu dietik vasitədir. Medisina az badımcanla bağlı faydalı məlumatları təqdim edir. Məlumatlarla tanışlığa keçməzdən əvvəl bu tərz videolarımızın davamlı olması üçün videonu bəyənməyi, kanalımıza abunə olmağı və gələcəkdə hazırlayacağımız videolardan anında xəbərdar olmaq üçün bildirimləri açmağı unutmayın. Badımcanın tərkibində olan maddələr yağı sovurma xüsusiyyətinə malikdir. Badımcan suyu sidik qovucu rolunu oynayır. Buna görə də böyrəklərin fəaliyyətini yaxşılaşdırır. Çəyirdəklərindəki liflər sayəsində bağırsaqların funksiyasını tənzimləyir, qəbizliyin qarşısını alır. Ağır yeməklər yeməzdən əvvəl bir stəkan badımcan suyu içmək yağların sovrulması üçün ən yaxşı üsuldur. Bundan əlavə diqqət edilməsi gərəkən bir məsələ də var ki, badımcan çiy halda yeyilməz. Əgər buna cəhd etsəz, baş və qarın ağrısı, o cümlədən orqanizmdən asılı olaraq müxtəlif təsirlər müşahidə edə bilərsiniz. Bu tərəvəzi satın alarkən mütləq bərk olanını seçin. Maraqlıdır ki, şərq ölkələrində badımcanı uzun ömürlülük bitkisi adlandırırlar. Badımcanın tərkibi kalium duzları ilə zəngin olduğundan ondan hazırlanan yeməklər yaşlı adamlarda duz balansının tənzimlənməsinə, qan damar xəstəliklərinin aradan qaldırılmasına, həzm sisteminin yaxşılaşdırılmasına, mədə bağırsaq xəstəliklərinin aradan qaldırılmasına müsbət təsir göstərir. Badımcanın tərkibində 8-9% quru, 3-4% yaş şəkər, 20 mg askarbin turşusu, nikotin turşusu, tiamin, riboflavin var. Badımcan minerallarla da zəngindir. Belə ki, badımcanın tərkibində kalium və kalsium duzları, maqneziyum, dəmir və fosfat var. Badımcan beyində qan dövranını yaxşılaşdırır, qanda hemoqlobinin miqdarını artırır, eritrositlərin yenilənmə prosesini sürətləndirir. Bu xüsusiyyətinə görə hamilə qadınlara bol miqdarda badımcan yemək tövsiyə olunur. İri və içərisində tumları çox olan badımcanı yemək qandakı alkoqolun miqdarını azaldır. Tərkibindəki bioloji aktiv maddələr sayəsində badımcan orqanların fəaliyyətinə yaxşı təsir göstərir. Badımcan ürək fəaliyyətini yaxşılaşdırır, aterosklerozun əmələ gəlmə sürətini azaldır, böyrəklərin fəaliyyətini yaxşılaşdırır, bağırsaqları artıq şlaklardan təmizləyir, qanda xolesterolun miqdarını azaldır. Badımcan şirəsi orqanizmə antiseptik və antibakterial təsir göstərir.